Ey ölümsüz Türk ulusu, üstten göğ çökmedikçe, alttan yer çekilmedikçe bil ki Türk ulusu, Türk yurdu, Türk devleti, Türk töresi pozulmaz. Su kimi aktığın kanına, dağlar kimi yığdığın sümüğüne layık ol. Özüne dön. Türk olmaq ulu əzdadımızın qarşısındakı borcu ödəməkdir. Türk olmaq, torpaqlarına sahib çıxmaq, düşmənlərinə qan qusturmaq, zalıma göz dağı, məzluma dayaq olmaqdır. Türk olmaq Şumerdən, Troyadan bu yana Tanrı dağının zirvəsindən şanlı tarix yazaraq gələn, tarixdən qədim olan bu torpaqlarda bütün zamanlarda yüksək dəyərlərə malik olmaqdır. Kırmızı gözlərim çalxalayıb Türk olmaq vətəninə, millətinə dil uzadanın nəfəsini kəsməkdir. Düşmən qabağında mətin durmaqdır. Türk, sağ ikən yurduna əl vurulmaz. Ölsə də zəncir daşımaz, qul olmaz. Alarım mizrağı bir Türk kimi qalxan çəkərim. Tuttuğum hak yoludur, can verərim, qan tökərim. Atılın bombalarım, qandır, oddur təməlim, böyük Turan vətənim. Türk olmaq, ən zəif günündə belə dünyaya meydan oxumaq. Türk olmaq, vətən xidmətinə yola salanda telinə xına yaxmaqdır. Həm də qayıtmayacağını bilərək. Türk olmaq, ananın şəhid oğlunun ardından bir oğlum olsun, onu da vətənə qurban edərəm deyə bilməkdir. Ən gözəl eşq şeirlərini ürəyində hiss etməkdir türk olmaq. İnsanın ruhunu inlədən türkülər qoşmaqdır. Türk olmaq Nizamini, Yunusu bilməkdir. Füzulini duymaqdır. Nəsimini yaşamaqdır. Şəhri yarı, bəxtiyarı sevməkdir. Türk olmaq saz çalındığında, ney üfləndiyində, ürəyinin dərinliyində bir sızıltı sezməkdir. Çətin işdir türk olmaq. Türk olmaq, dik dura bilməkdir. Ən sona, axıra qədər, axirətə, qiyamətə qədər dik dura bilməkdir. Bu mütəbər fikirlər sərhədlərə, tikanlı məftillərə, ideoloji axımlara, sürgünlərə, ölümlərə baxmayaraq, dünyanın dörd yanında türkçülüyün odunu qoruyan imzaların haqqını ən doğru şəkildə verir. Ortaq türk keçmişindən, ortaq türk gələcəyinə aparan yolun geri dönməz olması üçün ömür qoymuş ədibləri rəhmət və ehtiramla anırıq. Türk dünyası. Dünya içrə dünya deyilən böyük coğrafi mədəni ünvan. Və bu söhbət ədəbiyyat planında, söz sənət üzərindədir. Doğrudan da, Türk Birliyi ideyası uğrunda hərəkatın zəminini hazırlayan tarix boyu yaradıcı insanlar, şairlər, ozanlar, dərvişlər, fikir adamları olub ki, onların sayəsində milli özünü dərk etmə prosesi ilə türkçülük, turançılıq ideyası gündən günə ədəbi düşüncəmizdə özünə yer alıb və bu mövzuda bir çox şeirlər yazılıb, milli heysiyyətimizi bir daha dərk etdirib. Azərbaycan poeziyasında türkçülük anlayışı əsasən 1910-cu ildən sonra formalaşmağa başlayıb. 20-ci əsr poeziyamızda milli istiqlal mücadiləsində bu müqəddəs amal daha da genişləndi. Bu mərhəliyə Azərbaycan cəmiyyəti öz keçmişini tanımaqla, türkçülüyünü, milli kimliyini dərk etməklə gəlib çatıb. Nəticədə milli kimliyinin təəssübkeşi olan xalq, hətta dövlətçiliyini belə qurmuş, şərqdə ilk demokratik cümhuriyyətini yaratmışdı. Türkçülüyün başladığı bu dövrdə həm də Azərbaycan romantizmi də xeyli inkişaf etdi və 5 mütəfəkkür üzərində bərqərar oldu. Əli bəy Hüseynzadə, Hüseyn Cavid, Məhəmməd Hadi,
Abdullah Şaiq və Abbas Səhət. Lakin Azərbaycan romantizminin dünya romantizmindən fərqi və üstünlüyü ondaydı ki, o qədim tarixə malik türkçülük məfkürəsi ilə vəhdət təşkil edirdi. Adlarını çəkdiyimiz 5 romantik şair həm də 5 böyük türkçü idi. Bununla yanaşı Əhməd Cavad, Cəfər Cabbarlı, Xəlil Rıza Ulutürk, Bəxtiyar Vahabzadənin yaradıcılığında türkçülük yüksələn xətlə təzahür etmişdi. Türk salıkən yurduna hər toxunmaz, ölsə də zəncir daşımaz, qul olmaz. Türk salıkən yurduna hər toxunmaz, ölsə də zəncir daşımaz, qul olmaz. Alarım mizrağı bir türk kimi qalxan çəkərim mən. Türkçülüyün vətəni Azərbaycandır. O, burada. Peyğəmbər kimi bütün türk dünyasında yeni üfüklər açan Əli bəy Hüseynzadənin idrakından və mənəvi dünyasından doğulub. Ziya Göyal. Türkçülüklə bağlı danışırıqsa ilk olaraq iki milli aydınımızdan, Əli bəy Hüseynzadə və Məhəmməd Hadidən bəhs edək. Əli bəy və Məhəmməd Hadini sözün həqiqi və məcazi mənasında Azərbaycan türkçülüyü ideyasının ilk qaranquşları hesab etmək olar. Belə ki, onlar bədii ədəbiyyatda, xüsusilə şeirdə ilk dəfə milli istiqlal ideyasını tərənnüm etməyə başlamış və ən əsası əsərlərində millət, vətən və İslam kimi müqəddəs dəyərləri daha çox Azərbaycanla bağlamağa çalışmış, bununla da Azərbaycan türklərinin ilk milli istiqlal şair aydınları kimi tarixi adlarını yazdırmağı bacarmışdılar. Əli bəy Hüseynzadənin də Həyat qəzetini nəşr etdirməsi ilə Azərbaycanda türkçülük ideyası ictimai prosesə daxil olur. Türküz, binaən əleyh türküz, türkün hər yerdə tərəqqi və təkamül ilə məsud olmasını arzu edəriz. Həyat qəzeti. Əli bəy Hüseynzadə türkləşmək, islamlaşmaq, müasirləşmək üçlü formulunu irəli sürdü ki, bu formul cəmi bir neçə il sonra Azərbaycan bayrağında türkləşmək, müasirləşmək, islamlaşmaq şəklində təsbit olundu. Dilcə biz türküz. Türklük milliyyətimizdir. Parlaq bir türk mədəniyyəti isə ən müqəddəs qayə-i amalımız, İşıqlı yıldızımızdır. Qorxmaz yürəkli ərlərimiz, həp əskər oğlu polis nəfəriz. Türk oğlu qaçmaz hərbidən, qeyrətliyiz, cəngavəriz. Türk milləti, türk milləti, qəhr etdi canlı zülməti. Əlhəmdülillah parladı Türkün hilal-ı şövkədi. Milli istiqlal şairləri arasında türkçülüklə bağlı şeirləri ilə Məhəmməd Hadi ilk dəfə türk millətinin istiqlalından bəhs etdi. Bu mənada Məhəmməd Hadinin yaradıcılığında millət və vətən sevgisi ən ali səviyyədə və yüksələn xətlə təzahür edir. Türklük və türkçülük ideyaları onun ilk şeirlərindən son nümunələrinə qədər qırmızı xətlə keçir. Hadi Azərbaycan Cumhuriyyətinin istiqlalını da sonsuz sevgi və hərarətlə qarşıladı. Türkün nəğməsi şeirində o yazır ki, türklərin Azərbaycan Cumhuriyyətinin istiqlalı uğrunda tökülən qanları, məfkürə yolunda gördüyü işlər hədər gedə bilməz və onlar getdikləri milli istiqlal yoldan heç vaxt geri dönməyəcəklər. Zəfərini qan ilə qazanan türk milləti nə dəhşət, ot püskürən dövlətlərin hədə qorxularından, nə də dəst əcəldən, ölüm və məhv olmaq təhlükəsindən zərrə qədər çəkinməz. Türkün tökülən qanları bihudə gedərmi? Diqqətlə düşün, yoxsa bu qan həbsi hədərmi? Dörd ildə verilmiş bu qədər can hədər olmaz, məfkürə yolunda tökülən qan hədər olmaz, qiymətli olan xuni şəhidan hədər olmaz, dul qalmış olan nöhəyə nisvan hədər olmaz. Bax sən sonuna himməti türkan edər olmaz.
bədbəxt olan əfğan yetiman hədər olmaz. Türkün tökülən qanları bihudə gedərmi? Diqqətlə düşün, yoxsa bu qan həbsə hədərmi? Cümhuriyyət dönəmində bu proses təkcə ədəbi düşüncədə cəryan etmədi. Eləcə də siyasi, ictimai və hərbi gücü birləşdirdi. 1918-ci ildə Nuru Paşanın rəhbərliyi ilə Qafqaz İslam ordusunun Bakıya daxil olaraq onu Bolşevik Daşnak Birliyinin əlindən azad etməsi ədəbi düşüncədə də öz əksini tapdı. Məhəmməd Hadi, Əhməd Cavad, Cəfər Cabarlının şeirlərində Türk ordusunun Bakıya gəlişi və xalqı erməni Bolşevik təhlükəsindən qurtarması alqışlanırdı. Nuru Paşa at belində Türkiyədən Karsdan gəlir Azərbaycan deyə deyə yenilməyə aslan gəlir Dalğalanan Türk bayrağı istiqlaldan xəbər verir Türkün şanlı tarixinə zaman ər oğlu ər verir Türkün şanlı Nuru Paşanın başçılığı altında Qafqaz İslam ordusunun Azərbaycana dəstək və Bakının qurtuluşu savaşına başlaması bütün insanlarımızda coşqun hisslər yaratmışdı. Şair Əhməd Cavad isə öz duyğularını və qəhrəman türk əskərinin xilasa etdiyini belə ifadə edirdi. Ey Bakı, sən qorxma gəldik gələli. Sənin üçün atıldıq daim irəli. Sağ qalanlar analara təsəlli. Şəhidlərin ruhu gülər, bismillah. Atıldı dağlardan zəfər topları Yürüdü irəli əskər bismillah Topan sarayında çiçəkli bir qız Bəkliyor dizlərdən zəfər bismillah Topan sarayında çiçəkli bir qız Bəkliyor dizlərdən zəfər bismillah Bəkliyor bizlərdən zəfər bismillah. Həssas və vətənpərvər şair bütün dünyanın dəhşətli bir sınaq qarşısında olduğu zaman Türk dünyasının və illərinin pıçıldadığını, qarşılıqlı əlaqələrinin və birliyinin demək olar ki, son dərəcə zəiflədiyi bir vaxtda sanki qardaş millətləri haraylayır və onları bir-birinin əhvalından xəbərdar olmağa səsləyirdi. Böyük şair qardaş Türkiyədə Türkistanda, Qafqazda və xüsusən Azərbaycanda gözlənilən qətliamları, qırğınları öncədən görür və öz ciyərparələrini bu dəhşətli fəlakətlərdən birlikdə qurtulmağa, xilas olmağa çağırırdı. Əhməd Cavad, Bakını düşməndən azad edən qəhrəman əskərlərə itaf etdiyi Türk ordusuna şeiri ilə ədəbi düşüncədə birlik, bərabərlik mesajları vermişdi. Ey şanlı ölkənin şanlı ordusu! Unutma Qafqaza girdiyin günü. Gəlirkən qovmağa turandan Rusu, ayağını qara dəniz öpdü mü? İlk atarkən əski bircə addı mı? Kars qalası salam topu attı mı? Sən yaparkən orada zəfər şənliyi, məğlub düşmən qaşlarını çattı mı? Əsrlər boyu qalibiyyətlə dalğalanan Türk bayrağına məhəbbətin vəsf olunduğu ədəbiyyat incisidir. Bu, Türkiyə səfərindən, həmin səfər zamanı qanı bir, canı bir sadə Türk insanlardan, ya şəhid, ya da qazi olmaq üçün tale yüklü döyüşlərə yollanan, ölmək üçün döyüşə girmək əmrini bir mənalı olaraq qarşılayan və icra edən Türk əskərindən yaşanan qürurun doğduğu gerçək mənzərənin təqdimatıdır. Qafqazlardan əsən yellər
şimdi size selam söyler. Kafkaslardan esen yeller şimdi bize selam söyler. Olsun bütün bizim eller kurban Türk'ün bayrağına. Olsun vatan bizim eller kurban Türk'ün bayrağına. Amal quşu şərqə doğru uçarkən, gün doğuşda Murad suyu içərkən, səbah yeli altın dağdan keçərkən, Turan ellərinə salam söyləyin. Baykalda görsəniz ördək izləri, unutmayın tapşırdığım sözləri, ant verirəm durnalarım sizləri, Turan ellərinə salam söyləyin. İntizardan göylərdən Xəzər doğuldu, həsrət ürəyimiz yanar tağ oldu, dillərimiz Turan deyə yoruldu, Turan ellərinə salam söyləyin. Yıldızlı bir göy, tac üstə aypərə, bir al yaylıq verim, getirin yarə. Durnalar, durnalar, bizdən dübarə Turan ellərinə salam söyləyin. Cümhuriyyət dönəmində milli ruhlu şeirlər yazan şairlərdən biri də Abdullah Şaiqdir. 1919-cu ildə tərtib və çap etdirdiyi Türk Çələngi dərslik kitabında onlarla Türk və Azərbaycan şair və yazıçılarının həm şeir, həm də hekayələri verilmişdi. Abdullah Şaiq buna qədər də tərtib etdiyi dərsliklərlə yeni ziyalı nəslinin Türk ruhunda formalaşmasında böyük əmək olmuşdu. Uca, qarlı dağlarımın başında, altaylara bakar, bakar durardım. Çəməninlən, çölündən, dağdaşından, qızğın ürəklə sizləri sorardım. Qısqanırdım sizi hər bir torpağa. Zira sizdə vətən işqi var idi. Baxdıqca o 9 tuğlu bayrağa, könlüm sevgi, təsəlli ilə dolardı. O gün tufan kimi Elxan ordusu, ki güc deyə qımıldandı yerindən. O tufanı salamlamaq duyğusu əskilmiyor, azalmıyor bəndə. Yürüyürdü sarsılmaz altın ordu, yürüyürdü ləkəsiz bayrağıyla, yürüyürdü günəşə, şərqə doğru, altın oxu, qarğışı mizrağıyla, yürüyürdü çırpınan bir ürəklə, ün, şan, zəfər arxasına düşərək. Yürüyürdü o bükülməz biləklə, altın ordu türküsü söyləyərək. Ben uzaqdan seyr edincə həsrətlə, taleyimə küstüm, saraldım soldum. Ana qəlbində çırpınan şəfqətlə, altın ordu fərağında saç yoldum. Türkçülük ideyalarının alovlu tərənnümçülərindən biri də Hüseyin Cavid idi. Onun əsərlərində türkçülüklə azərbaycançılıq vəhdət təşkil edirdi. Hüseyin Cavid təkcə Azərbaycan türkləri üçün yazmırdı. Bütün türk dünyası üçün yazırdı. Cavid üçün türklük bir bütöv idi, tam idi. Hüseyin Cavidsiz türk mədəniyyəti ola bilmədiyi kimi türk milləti də ola bilməz. Cavid ömrü türkçülük üçün, türklük yolunda yaşanmış ömürdü və bu həqiqəti hər bir türkün anlaması gün işığı kimi aydın bir zərurətdir. Bax, şu yanda gülümsəyən yeni doğmuş ay nədir? Şəfəklərin doğurduğu bir qızdır ki, hər yerdə türk adını elan üçün bir səmavi ay nədir? İşte, bizim tariximiz həm yerdə, həm göylərdə. Bir millətin tarixidir kökü, yurdu, yuvası, tarixiniz baş ucundan hər giz əskik olmasın. Altay dağı, Makan çölü, həm də Yasin ovası, birer aydın səhifədir, hər türk gərək anlasın.
Türk milli düşüncəsinin və dilinin coğrafiyası olduqca genişdir. 20-ci əsrin bəlalarından biri olan, təməli yüzillərə dayanan parçala hökm sür ideologiyası belə bütöv Azərbaycan eşqi ilə yazıb yaradan, milli təəssüb hissini sənət amalını çevirən ədiblərimizə mane deyildi. Belə mücahidlərdən biri də Şəhriyardır. Şair bilir ki, türkü şöhrətləndirən elə türkün ana dilidir. Bu dil, türk millətinə tarixin yolunu göstərən, onu gələcəyə aparan ən yenilməz qüvvədir. Türkün dili tək sevgili, istəkli dil olmaz. Özgə dilə qatsan bu əsil, dil əsil olmaz. Öz şeirini farsa, ərəbə qatmasa şair, şeiri eşidənlər, oxuyanlar kəsil olmaz. Sözlər də cəvahir kimidir əsli bədəldən. Təşxiş verən olsa bu qədər zirzibil olmaz. Fars şairi çox sözlərini bizdən aparmış. Sabir kimi bir süfrəli şair pəxil olmaz. Türkün məsəli folkloru dünyada təkdir. Xan yorğanı kənd içrə məsəldir, mitil olmaz. Azər qoşunu Qeysəri Rumi əsir etmiş. Kəsra sözüdür, bir belə tarix nağıl olmaz. Bu Şəhriyarın təbi kimi çimməli çeşmə, köhsər ola bilsə demirəm, səlsəbil olmaz. Türkçülüyü təbliğ və tədqiq etmiş, türk varlığını yüksək tutaraq xalqımızın türklüyünü dərk etməsinə səy göstərmiş ədiblərdən biri də Bəxtiyar Vahabzadədir. Şair həm də məşhur Azərbaycan Türkiyə şeirinin müəllifidir. Müasir türk gəncliyinin vətəndaş kimi formalaşmasında Xəlil Rıza Ulutürk'ün vətənpərvər poeziyasının rolu çox böyükdür. Onun poeziyası gəncliyin meydan hərəkatından üzübəri milli ruhda püxtələşməsinə, təfəkkür və düşüncəsinin formalaşmasına ciddi təsir göstərib. Xəlil Rıza adı gələndə ilk olaraq türk dünyası yada düşür. Türkün ululuğu və gələcəyi göz önünə gəlir. Kürsülərdə türkəm, türkəm deyə hayqıran, xalqını özünü dərk etməyə səsləyən Xəlil Rıza da yaddaşlarda, qəlblərdə əsl türk şairi kimi qalacaq. Hər türk ön yabancıya bərabərdir, xeyr de yada türk. Hər türk bir dünya deməkdir, biz haq dünyasıyıq. Bizim işimiz məğlub edilməzdir, ermənin işi həyatsızlığın, alçalığın, şərin fəaliyyətidir. Bizim fəaliyyətimiz ancaq və ancaq haqqın qəhrəmanlığın simvolu olmalıdır. Mənəm türk, önümə gələn hürk. Türklər tarixin izi ilə getmədilər. Öz tarixlərini, türk tarixini yaratdılar. Şanlı qələbəmiz bütün türk dünyasının qələbəsi idi. Bütün türk millətləri Azərbaycanın haqq savaşında ona mənəvi dayaq oldu. Bu da onu göstərdi ki, türklər hər zaman birdir, bir olacaq. Bu birlik isə bizi daha parlaq gələcəyə aparacaq. Qarşıdakı hədəflərimiz Qərbi Azərbaycan torpaqlarının öz sahiblərinə qaytarılması və dədə-baba yurtlarından köçkün düşən soydaşlarımızın tarixi torpaqlarımıza qayıtmasıdır. Çünki türkün yurdu elə türkündür. Axı dünya ona görə gözəldir ki, orada türklər yaşayır. Türklər dünyanı gözəlləşdirən millətdir. Türkün gözü qıyıq olsa da, gözü dar deyil, qıpıq deyil. Türk dünyaya üfüqdən baxır. Dan yerinin qızartısı türkün təmiz qanından rəng alıb. Türk işğalçı deyil, fatihdir. Türkün fütuhatı bəşəriyyətə məhəbbət üzərində qurulub. Mən türkəm demək, and içməkdir. Bu sözün arxasında həqiqət, ədalət, mərifət, məhəbbət, qəhrəmanlıq dayanır.
Türk and içməz. Sadəcə mən Türkəm deyər. Mənəm, mənəm Türk, önümə gələn hürk. Danışam indilə, hər gün bir hilə. Bərkiyə qadağalarım, doğrana dilim eli ilə. Mənəm burada sahibi mülkətim, türkdü qanım Türk. Yer üzündə kul mənəm, düşmanıma qul mən. Nəsimi kamanından bıraxdığı o deyir mənəm, deyir mən. Qırmızı gözlərim çalxalayıb salaram, bura toz, toz duman mən. Vermərəm aman mən, bir bax heybət.